Salam, hər birinizi ürəkdən salamlayıram dostlar. Mən Forever Living şirkətinin müstəqil biznes tərəfdaşlarından biriyəm. Menecer karyerasındayam. Bugün sizə sadəcə bir şirkətdən yox, dünyanın hər yerində minlərlə insana sağlamlıq və azadlıq gətirən bir fürsətdən danışmaq istəyirəm. Mən Forever Living şirkətinə başlamazdan öncə sadəcə məhsullarının keyfiyyətinə görə gəlmişdim. Amma gördüm insanlar burada öz həyatlarını dəyişirlər. Həm sağlamlıq, həm də maddi azadlıq baxımından təbii ki. Fikirləşdim ki, niyə də mən bu fürsətdən istifadə etməyim? Araşdırdım Forever Living şirkətini və məlumatlar əldə etdim. Bu məlumatları da qısa olaraq sizlərlə bölüşürəm. Forever Living şirkəti 1978-ci ildə Amerika Birləşmiş Ştatlarında yaradılıb. Bugün 170-dən çox ölkədə fəaliyyət göstərir və dünyanın ən böyük aloe vera istehsalçısıdır. Şirkətin qurucusu Rex Mago'nun əslində məqsədi çox sadə idi. İnsanlara sağlam həyat və öz gəlirlərini qazanma imkanı vermək və bunu da mükəmməl bir şəkildə bacardı. Forever məhsulları tam təbii tərkiblidir. Əsas komponent aloe vera bitkisidir. İlk gündən tərkibi, qablaşdırılması, keyfiyyəti, iş sistemi necədirsə, 47 ildir ki, eyni şəkildə də davam edir. Məhsullarımız keyfiyyəti halal, koşar, ISO və bir çox beynəlxalq sertifikatlarla təsdiqlənib. Yəni bu sadəcə bir biznes deyil, etibarlı və real bir sistemdir. Forever Living məhsulları 3 əsas sahəyə bölünür. 1. Sağlamlıq və immunitet. Bura aiddir aloe içkiləri, vitaminlər, arı məhsulları və s. 2. Gözəllik və dəriyə qulluq. Bura daxildir təbii nəmləndiricilər, maskalar, gellər, serumlar və s. 3. Fitness və arıqlama. Burada daxildir bizim Clean 9 setimiz. Bu məhsullar haqqında qısa olaraq məsəl üçün deyə bilərəm ki, aloe vera gel orqanizmimizi təmizləyir, mədə bağırsağımızı tənzimləyir, immun sistemimizi gücləndirir. Arteksiya ürək, beyin və damar sağlamlığını qoruyur, polen enerji və güc verir, stresə qarşı çox təsirli bir məhsuldur. Mən özüm bu məhsullardan istifadə etdim, nəticəsini gördüm. Ona görə də bugün inamla danışıram. Çünki insanlara sadəcə eşitmişəm demirəm. Mən bunu yaşamışam deyirəm. Forever Living şirkətinin ən gözəl tərəfi də burada hər kəsin bərabər start nöqtəsindən başlamasıdır. Yəni hər kəs üzv olur, 5% endirimə düşür. Məhsulları istəsələr daima 5% endirimdən əldə edə bilərlər. Yox, mən özümə biznes qurum, mən daha çox endirimdən yararlanım deyirsinizsə, o zaman şirkət sizə çox gözəl fürsətlər verir. Başlanma setlərimiz var. Bu seti əldə edərək siz birbaşa 2 cc əldə edirsiniz. Həmən 30% endirimə düşürsünüz və yaxud da bir-birini ardıcıl izləyən 2 ay ərzində sərbəst seçimli məhsullar əldə edərək 2 bal, 2 cc toplayıb siz 30% endirimə düşürsünüz. Bundan sonra həm bütün məhsulları 30% endirimdən alıb yararlanacaqsınız, həm də tövsiyə etdiyiniz, dəvət etdiyiniz hər bir insanların dəvətinə görə siz buradan əlavə bonuslar əldə edəcəksiniz. Yəni bu işə başlamaqda sizin diplomunuz, yaşınız və ya təcrübənizin heç bir fərqi yoxdur. Sadəcə öyrənmək və paylaşmaq istəyi kifayətdir. Bizim sistem çox sadədir. Məhsulları istifadə edirik, razı qalırıq. Dostlarımıza, tanışlarımıza tövsiyə edirik, danışırıq. Onlar da istifadə edirlər. Şirkət buna görə bonus və gəlir verir bizə. Yəni biz sadəcə sağlamlığı paylaşırıq, şirkət bizi mükafatlandırır. Bu işdə nə risk var, nə də ki zərər. Hər şey təcrübə və komandaya dəstək üzərində qurulub. Dünyada və Azərbaycanda yüzlərlə insan Forever vasitəsilə həm sağlam həyat, həm də maddi azadlıq əldə edib. Bəziləri əlavə gəlir üçün ikinci iş kimi burada çalışır, bəziləri tam işlərini burada quraraq həyatlarını sıfırdan bu şirkət sayəsində dəyişib gözəlləşdirirlər. Mənim üçün Forever təkcə biznes deyil. Bu özümə inam, inkişaf, səyahət və yeni çevrə deməkdir. Burada mən hər gün öyrənirəm, motivasiya alıram və başqalarına kömək etdikcə təbii ki, özüm də böyüyürəm. Düşünün, sağlam məhsullar, dürüst şirkət, sərbəst vaxt və limitsiz gəlir imkanı. Sizcə belə bir fürsət qaçar? Bugün bir çoxları belə bir fürsət axtarırlar. Amma siz çox şanslısınız. Artıq bu fürsətlə qarşılaşmısınız. Əgər siz də daha sağlam, sərbəst və gəlirli həyat qurmaq istəyirsinizsə, Forever Living şirkəti sizin üçün düzgün bir seçimdir. Sadəcə ilk addım atın və qərar verin. Biz sizə bu yolda addım-addım dəstək olacağıq. Çünki Forever'də bir qayda var. Əvvəl başqalarına kömək et, uğur onsuz da sənin yanına gələcək. Hər birinizə uğurlar arzulayıram və bizimlə əməkdaşlıq etməyi gözləyirəm.